məğlub etdi. Cavanşir onları məğlub etdi Xəzərləri. Və nə demişdi onlara? Getdi. Geyik çolanın və Dərbəndin uzaqlarını bir də bura gəlmir. Demək, ikinci dəfə bəs Xəzərlər nə vaxt yürüş edəcəklər? 664-də Kür çayı sahilinə qədər əraziyə qarət edirlər. Bu dəfə Cavanşir Asfeldən düşür Xəzərlərdən və Xəzər xalqlarının qızı deyilən. Bununla da artıq münasibətlərdə bununla qələbələrində keçid baş verəcəkdir. Sülh imzalanacaqdır. Sülhün şərti nə deyildir? Xəzər xalqlarının qızını evlənir. O da əvvəsində əsirləri, malqaranı geri qaytarır. Doğrudur. Həm Albaniya hökmləri vasıtasılığını qəbul edəcəkdir. Fəqət Nakisin bizə ərəblərin münasibətdən. Hə Fəqət? Nə zaman gedir ərəblərin paytaxtı Dəməşqə müharibəyə yürüşür? İskandinaviya.